Mən Tehran Turan nişanlanmışan şeirimi sizlərə təqdim edirəm. Vəfasız Vəfasız, bilirsən sənsiz ömür nə tez gəlib keçir. İndi bilirəm, həqiq yetilmişəm sən. Heyif sevgimə, çox heyif. Biz niyə ayrıldın? Məncə biz deyil, sən ayrıldın. Nə çox sevirmiş sən ayrılığı, nə çox. Hər kəs sevib xoşbəxt olmağı bacardı. Bir mən bacarmadım, bir mən. Yay bitdi, payız gəldi. Yenə yağmurlar başladı yağmağa. Mənim gözyaşlarım da yağmurlara qarışdı. Ağacların budaqlarından olan yarpaqlar hər gün tökülməyə məhkumdur. Mənim gözümdən budaqdan düşən yarpaq kimi düşdü. Həsrətim məni hər gün öldürür. Yaşarkən ölmüş deyirlər belə insana. Nişanlanarkən mən bədbəxti düşünmədim mi? Yazığın gəlmədim mənə, ay insafsız, ay vəfasız. Sən saxta sevgilərə və saxta məhəbbətə alışmısan. Ey həyat, bezdim bu yalancı və belə saxta insanlardan. Doymuşam dərd daşımaqdan, yorulmuşam artıq. Mən səninlə nəfəs alırdım. Səni itirdikdən sonra həsrətinlə nəfəs alıram. Mənim yaşadıqlarımı sən yaşamamısan. Onun üçün sən bilməzsən yalnızlığı, yorğunluğu. Necə xoşbəxt yaşayırsan mənsiz, necə? Qəlbimi belə paramparça etməyə, qəm qüssəni, kədəri mənə yaşatmağa haqqın yox idi. Sən heç sevməmsən məni. Və sevgi nədir, heç onu da bilmirsən. Tək başıma yaşamaqdan yorulmuşam, bezmişam artıq. Sevgilim, səni tapdığım an itirdim. Bunu heç özüm də bilmirəm, niyə? Mən hər kəs kimi qəlbdən sevib bəs qəlbdən gülə bilmirəm. Niyə? Mən hər zaman təkliyə qərq olmuşam. Vəfasız sevgilim, sən adi bir gündə nişanlanmışsan. Necə deyirlər, gedənlər unudanlardır, qalanlar isə unudulanlar. Sən məni heç sevməmsən ki, məni unudasan da. Amma mənsə səni canım qədər çox sevmişəm. Sən kör olub görməmsən sevgimi. Uğrunda hər şeyi belə gözə aldım gülüm. Sən yenə kör oldun, görə bilmədin həqiqətləri. Sən başqa birini sevə bilməyəcək qədər insafsız və vəfasızsın. Sən başqa birini sevə bilməyəcək qədər insafsız və vəfasızsın. Vəfasızsın.